Даете? Одеваться надо, я уже половину, давай. Ну так все одевайся. Я одеваться буду. Да? Я без тебя в школу пойду. Надо тебе, да? Матросkin, начинай работу. Шарик, а ты чем ее измазал? Не скажу. Жвачкой. На гвозди дел. Да челюсть устала. Когда я столько не жевал. Да, Шарик, от тебя одни проблемы. Уже мы уже больше по пути прошли. И ты говоришь сейчас Не надо ничего объяснять. Он же не понимает, что я говорю. Мы тоже не будем понимать то, что... Karacacık. Ha? Nasıl? Bu axırıncı da. Okey. Ha, gir ora. Deməli, merhabalar. Hanım. Konuşdu bakalım. Yeni. Refusal göster. Necə yəni refuse? Ben aç. Okey. Olmaz. Thank you for your interest in studying. I have application. Sen yeni Kafkas geldi. Ola bilməz. Necə? Hayda. Birinci yer Azərbaycan, 2-3 Ermənistan. Sonunda əskər salamını verməyi də unutmayıb bu balaca igid. Sonunda əskər salamını verməyi də unutmayıb bu igid. Balaca igid, uşaqdır, onda öyle yaş var. Sonunda əskər salamını verməyi də unutmayıb bu balaca igid. Sonunda əskər salamını verməyi də unutmayıb bu igid. Balaca igid. Amma olsun da. Gözdə də birincidə, burada az yaşlı dizdirmədim sənə ki, cümlə uzun olmasın, burada dinlə. Hə, yaxşı, az yaşlı igid. Ədənən az yaşlı igidə. Sonunda əskər salamını verməyi də unutmayıb az yaşlı igid. Çəkirəm. Gəl bura bax. Gəl bura bax. İşdən icazə, buradan belə icazə aldım da, yəni kağız falan aldım. Ki, yəni bu müddət ərzində icazə veririk, gələcək Kanadaya falan. Yəni bu bütün sənədlər vermişik, hər şey var, material. Amma orada deyirlər ki, nə bilim, 3-cü dəfədən Helber verirlər, Helber 4-cü dəfədən verirlər. Amma bilinmir. Pul da, yəni hələ ki yoxdur ona görə. Bir neçə dəfə pulu almamış bıraxmırlar. Bilmirəm, bəlkə də elədi, bəlkə elə işləyir. Çünki, nə bilim, çətindir də. Mən açıq Kanadla belə çətin olduğunu gözləmirdim. Yəni, normalda Amerika deyirlər. Özü Kanadadan bir miqrasiya açıq ölkələrdə. Hə də. Yəni, işçi falan qəbul edilir. Yəni, bilmirəm, yəni, mən məntiqimlə çevirəmlər. Prosta sənədlərə baxsalar, yəni, miqrasiya eləsəm belə, qalsam ziyan olmaz da. Kanada xalqına fayda verir. Yəni də, yəni. Sən bir dənə bunu fırlar, barmağı qoyursan məsələn üçün, hara düşdü, oraya etsin də. Prosta Kanada düşmədi. Alçaq. Bura yaxşı olacaq, inanın. Yoxla, Boliviya azadı yox. Çətinlik deməyim də, adam biraz ruhdan salan şey oldu ki, uzun müddətdə hazırlaşırdıq da. Mən Bakıya gələndən xarici keçmək var da fikirləşirəm. Heç nə. İndi bəlkə plus tərəfi bu ola bilər ki, indi fasilə versəm, qərarlaşsam ki, buradayam, fokuslanım Bakıya. Adam biraz elə ki, nə orada olur, nə burada.
Arafda olmuş kimi olursan. Başa düşürəm. Merhabalar Melike Hanım. Umarım iyisiniz. Sizinle konuşmak istiyordum bu. İkinci kez red cevap aldık biliyorsunuz. Şimdi düşünüyorum ki üçüncü kez yeniden denemeye bir manası var mı? Hem de bu işlem için biz yeniden ödeme yapmalıyız mı? Yoksa nasıl olur bunlar? Sizden bir haber bekliyorum. Mən cavab verdi ki, əgər biz təzədən versək üçüncü dəfə yenidən xidmət haqqı ödəməliyik. Yəni heç bir güzəşti falan yoxdur. Bizim də pulumuz onsuz da qalmayıb. Deyirəm heç vermiyor. Hər dəfədə həm də qaranti də yoxdur axı ki, üçüncü dəfə biz hər cavabı alarıq, almarıq. Deyirəm yəni verməyək. Həmin pulu da heç olmasa ev axtaraq, ev tapaq, bəlkə ipoteka ilə ev götürək. Ev götürsək, kanal söhbəti qalır, yəni bura bağlı qalacaq. Belə. Sən desən ki, getmək istəmirsən. Yox, mən getmək istəyirəm. Onun aidiyyatı yoxdur, evdir də, mülkdür, yəni qalacaq. Lazım olar satıb gedərik. Heç nə itirmirik axı. Elə olmur da, nəyindən ev alacaq? Pul var. İlkini dənişəm, amma demişdi kömək eləyəcək. Demişdi, prosta dəqiq bir şey demirdi. Ümumi deyir gedir eləyim. Elə olmurdu. Yəni bilməliyəm ki, mənə nə qədər pul verəcək, ona uyğun davranmalıyam. Bir də ki, ipoteka verir ümumiyyətlə mənə, yoxsa yox. Nə qədər düşür, bir də ki, biz işimizi bilək. Mən istəmirəm. Sən bir bankla heç olmasa gedək maraqlanaq da, bəlkə ipoteka verdilər bizə. Bildim, ipoteka verdilər tutaq ki, yəni aylıq nə qədər düşəcək, ümumiyyətlə nə qədərli ev ala bilərik. İlkin ödəniş, orada banka gelib soruşacaq, belə ilkin ödəniş ödəyə bilirsiniz. Mən nə deyim? Deyim ki, qaynanamdan cavab gəlsə sonra deyəcəm. Yəni elə olmur da. Danışaram da, yenə də danışaram. Biz maraqlanaq hələ ki. Sən mamanla dəqiqləşdir, nə qədər kömək edir, sonra mən də gedib maraqlanam. Ты знаешь, что математику решать надо? Надо это заранее. Нет, у нас специально там, где только решать надо. Она можно еще вперед. На что нужно будет? Иди спи, да, тогда. С утра в школе сделаешь быстренько. Ага, что? С перемене не будешь бегать, сделать. Можно? Можно. Там просто грязная была щетка его. Из-за того, что он много этой щеткой не чистил зубы, из-за этого. Я чистил много этой. Ага, очень много. Щеткой чистил? Ты вообще не часто зубы чистишь. Что? Ничего, ничего.
Dövlət kirayə evlər, dövlət ipotekası, daxili kredit 52%. İlkin ödəniş nə O yazmışsın? şeydir, yəni maraqlanmaqda ki, şey, dövlət kirayə evi şeydir. Nidan evlərindirsən? Yox, şey məsələsi, nədən o? Birinci maraq. Qaraqayevdə olan, Hə. o hissinə gedirsən orada, prosta o evlər satılıb qalmayıb da, ya da ki, Hər il olur da, amma hər il hansı müəyyən vaxtda, apreldə zətdə. bilirəm, evlər tez alırlar, 2 otaqlı, 3 otaqlıları da, bir dənə 3 otaqlı qalır. Adam tutmaq lazımdır ki, şeyləsin, tez tutsun. Tamam. Həyət evlərlə necə? Sən aç bax gör orada. Amma öz həyəti olsun da, yəni belə qəşəng. Görək. Bax gör nəsə var elə bir şey. Biraz ucuz. Yəni şəhərdən kənarda maşınlar. Çox su bağ evi kimidir. O pisdə. Hə, uzaqdır. 20-ci sahə. Baxana. Bu ev. Bunun da heç bir həyəti yoxdur, heç nəyə yoxdur. Yox, onda mənası qalmır həyət evinin. Pəncərəsini divar hörüblər. Nə ağılla nə eləyiblər? Divar. Tamam, bina evlərinə baxaq. O 990 minə var, Rus Şadlıq sarayına oxşayır. Bu pul olsa da alınır. Çox zövqsüzdür. Dəhşət. Bunlar da. Bunlar kim dizayn edib? Necə zövqsüzdürlər hamısı. Dəhşət. Bu yaxşıdır, sadədir, bax bu. Sadəcə 175 mindir. Paçakaya düşür amma. Bax, həyəti də var. Ev də pis deyil. Bu stullar çox xoşuma gəlir, öz restoran stuluna oxşayır. Stul dəyişmək olar. Əsas evin içi. Nə hamamdır. Qayadır ama buna 10-15 balını sənsənə gözüncü gedir. Bu binada yaşayanlar 70% hamısı Portakalı və hakim da adamlar. Mətbəx mebeli, klassik tərzdə. Hamam biraz köhnədir, amma okey. Düzəltmək olar, remont. Burada su baxımı. Sən nə var, açacaqsan 24 saat su gələcək. 8 saat gəlir günə. Kirayə qalmışam. Pakalabok özü tənzimləyir. Bax, su nə vaxt dövlətdən gələndə, bax özü dolu tənzimləyir, boşandı, özünə dolur. Siz ipoteka nəsəliyiz? Açılmaya fikirləşirdim. Yox, heç yox. Yəni tanışınız varsa, bankda yüksək vəzifədə tanışınız varsa, sağ olun. Balkonu. Bu şey, indi maman indi pul verir deyə sonra belə münasibət dəyişməz. Yəni Nəyə görə dəyişsin ki? nə bilim. Tipa bu evi almış kimi olsun. Olacaq, elə olmur axı. Yox, hep çətinliklər, nə bilim mən indi. Düzdür, kömək edir sən qızısan falan, amma O onsuz da mənə nə vaxt o vaxtda demişdi ki, mən cehiz almıram, amma yəni öz eviniz olanda alacağam hər şeyi. Yəni elə ki, cehiz əvəzidir. Onsuz da cehiz alanda xeyli pul gedir. oturub gözləyirəm ki, ülkə maaş gəlsin, xərcliyim olsun. Amma ev yoxdur da, okey, yəni. Bəlkə bu belə xeyir olacaq. Bəlkə evimizin olması, mənim adıma evin olması gələcəkdə getməyimizə bir təkan olar, amma çox gecikdirir də məsələn. Gecikdirir deyəndə ki, biraz indiki vəziyyətdə mümkünsüzləşdirir.
Salam əleykum. İpoteka ilə bağlı maraqlanmaq istəyərdim. Demək, adım Natiq Hüseyevdir, rəsmi işim var. Gəlir 1300 manat. Məlumat almaq istəyərdim, ümumiyyətlə mənə düşür yoxsa yox?